kendidir. Uduq kendi Böyük Qafqasra dağlarında yerleşir. Buna bakmayarak bu yerde qar yoxdur. 1200 metre o tərəfdə isə gördüğünüz kimi qar var. Hatta duman da gəlir. Quba Respublikamızın ən gəzməli və görməli yerlərindən biridir. Rayonun dağlıq kəndləri də gözəlliklərinə insanı heyran edir. Ən əsasısı qış aylarında Böyük Qafqasra dağlarını, onun qarlı mənzərələrini görmək üçün buralara üst tutan turistlər də var. Onların sayı az da olsa Qubanın qış mənzərəsini gəlib görənlər heç də peşman olmurlar. Sərt qayalıqlarda yerləşən kəndlərimizi qarış-qarış gəzən turistlər yollarda qarın ləzzətini çıxarırlar. Paytaxtdan və digər yerlərdən gələn turistlər Böyük Qafqasra dağlarına gəliblər. Bax bunun ləzzətini çıxarırlar və gəldiklərindən peşman deyirlər. Dağburun kəndi Qubanın gəzməli və görməli yerlərindən biridir. Turist sayının az olmasına baxmayaraq, gələnlər də bu səfərlərindən peşman deyirlər. Qubanın özündə qar olmasa da, bu ərazilərdə qardır. Gördüyünüz kimi hər tərəf ağ örpəyə bürünüb. Buna baxmayaraq, bu qarın ləzzətini turistlər necə var çıxarıblar. Hal-hazırda biz dəniz səviyyəsindən 3000 metr yüksəklikdə yerləşən Quba rayonu Buduq kəndində gəlmişik Böyük Qafqasra dağlarında. Hal-hazırda bizim düzdür burada imkansız yollara baxmayaraq, biz öz maşınlarımızın hal-hazırda təkərlərini dəyişdirib, qış şəraitində gedən təkərlər vurub və burada hərəkət edirik. Və bütün paytaxt sakinlərə məsləhət görürük ki, gəlsinlər buranı görsünlər. Özümü çox sağlam hiss edirəm. Yollar normaldir, pis deyil. Amma qar var da. Qar da. İlk dəfə mi gəlirsin? İlk dəfə. Yenə gələcəksin? Təbii ki. Bayramlı Emin Kərimov, Nurlan Şahmirzəyev, Səs TV, Quba.